Salam hörmətli şagirdlər. Biz bu gün sizinlə ədəbiyyat 9-cu sinif fənnindən Şair İsmayıl Xətayinin yaradıcılığına, xüsusən də onun Dəhnəmə peyamasına və Bahariyəsinə diqqət yetirəcəyik. Şair İsmayıl Xətayinin yaradıcılığını danışarkən qeyd etmək lazımdır ki, o əsərlərini iki vəzində, əruz və heca vəzində yazmışdır. Əruz vəzində yazdığı əsərlərinə onun qəsdələrini, qəzəllərini, peyamalarını Hicav azında yazdığı əsərlərinə isə qoşma və gərarlarının nümunə göstərə bilərik. Şah İsmail Xətayinin Elmaləminə ana dilində yazdığı divanı, nəsihətnaməsi və dəhnəməsi məlumdur. Xətayinin lirikasından danışarkən qeyd etmək lazımdır ki, onun lirikası mövzu baxımından 3 qismə ayrılır. Sufi qızılbaş görüşlərinin təbliyinə həsr olunmuş əsərləri Məhəbbətin tərənnümünə həsr olunmuş əsərləri və təbiətin tərənnümünə həsr olunmuş əsərləri. Onun bir digər əsəri isə Nəsihatnamə məsnəvisidir. Nəsihatnamə məsnəvisi Sufi Qızılbaş ideyalarının təbliqinə həsr olunmuşdur. Şairə görə kainatda olanların hamısını Allah yaratmış və Allahə məxsusdur. Bütün varlıqlar Allahdan qopub ayrılan zərrəciklərdir və bu zərrəciklər Allah'a qoşulacaqdır. Xətai yaradıcılığının ən iri həcmli əsəri onun Dəhnəmə pəyəmasıdır. Şairin ən iri həcmli əsəri olan Dəhnəmə 1506-cı ildə, yəni Xətai'nin 19 yaşı olarkən tamamlanmışdır. Bu əsər pəyəma janrında, ana dilində və əruzun həzəc bəhrində qələmə alınmışdır. Təhnamə sözünün mənası 10 məktub deməkdir. Əsərin mövzusuna diqqət yetirsək, məhəbbət olduğunu görərik. Lakin burada tərənnüm olan məhəbbəti biz bir mənalı qiymətləndirə bilmərik. Buradakı məhəbbətinə həqiqə məhəbbət, nə də ilahə məhəbbət adlandırmaq düzgün olar. Poemanın ideyası kimi səbir və iradə sayəsində məqsədə çatmağın mümkünlüyünü göstərməyə olar. Əsərin quruluşuna diqqət yetirək. Əsər Tövhid, Nəət, Mərcənəmə İmam Əli və sonrakı imamların tərəfi ilə başlayır. Daha sonra geniş həcmli bahariyə verilir. Bahariyə barədə ətraflı danışacağıq. Əsərdə Aşık, məşquəyə, səbə, ah, huş Gözyaşı vasitəsilə 10 məktub çatdırır. Məktubların məşiğəyə çatdırılma ardıcıllığı qeyd olunmuşdur. Belə ki, 1-ci, 2-ci, 3-cü məktubu Səba, 4-cü məktubu A, 5-ci və 6-cı məktubu Huş, 7, 8 və 9-cu məktubları Gözyaşı, 10-cu məktubu Səba məşiğəyə çatdırır. Əsər Məşuqə ilə aşığın üsalla qoşulmasından sonra sən qaləmdir hədəflə qəzəllə bitir. Əsərin obrazlar sisteminə nəzər salsaq, görərik ki, əsərdə həm insan obrazlarına, həm də rəmz obrazlara yer verilmişdir. İnsan obrazları: aşiq, yəni məşuq, bağban və aşığın məktəb dostu. Rəmz obrazları isə səbə, quş, gözyaşıdır. Əsərdə təsvir olunan məhşəq obrazı päridir. Buna görə də o insan obrazı yox, mifiko obraz hesab olunur. İndi isə o obrazların ayrı-ayrı xüsusiyyətlərinə diqqət yetirək. İlk öncə danışaq ayşıq obrazından. Əsərin əvvəlində gənc oğlan eşq haqqında heç bir təsəvvür olmadığı üçün sevənləri əbli hadlandırır. Onların halına gülür yuxuda gördüyü qıza aşiq olan bu gənc həyatı birdən birə tamamilə dəyişir. Belə ki, sevənləri əbləhadlandıran, onların halına gülən bu gənc eşqin əzab-bəziyyətindən şikayətlənir. Gecə gündüz ahnalıqdan bir aşığa çevrilir. Məhşi qobrazına nəzər salaq. Şair əsərdə bədii təsvir və ifadə vasitələri ilə Onun zahiri gözəlliyinin təsvirinə daha çox diqqət yetirir. Qısursuz olduğunu diqqətə çatdırır. Ona xidmət edənlərin əksəriyyəti pəri, qılman və xorələrdir. Bu, təsvir olunan eşqə əsateri bir rəng qatır. Bağban obrazı əsərdə aşığa göstərdiyi yardım ilə diqqətimizi çəkir. Belə ki, bu obraz öz xeyirxahlığı ilə seçilir. Səba, huş a göz yaşı bu rəmzli obrazlar isə elçi qasid vəzifəsini yerinə yetirir. Aşıqə yardımçı olmaları, xeyirxah əməlləri. Bu rəmzli obrazları birləşdirsə də, hər birinin özünə məxsus fərqli xüsusiyyətləri də vardır. İndi isə Danışaq Bahariyədən. Biz qeyd etdik ki, Dəhnəmə poemasının əvvəlində Xətayi Bahariyə adlı bir şeir vermişdir. Bəs bahariyə nədir? Klassik şərq ədəbiyatında baharı təsvir edən lirik şeirlər yaxud böyük bir poemanın baharı əks etdirən hissəsi bahari adlanır. Bahariyə qəzəl, qəssidə, məsnəvi formasında və başqa şəkillərdə ola bilər. Belə ki, qeyd etdiyimiz kimi, Dəhnamən əvvəli baharın gəlişini vəsf edən bahariyə ilə başlanır. Burada şair konkret lövhələrlə Təbiətin sevinç fəssili sayılan baharın bütün gözəlliyini göz önündə canlandırmağa müvəffəq olur. Bu ilk növbədə Şair İsmail Xətayinin zəngil təxəyyülünün dərin müşahidələrinin və təbii ki, incə zövqünün bəhrəsidir. Bahariyənı oxuduqca şairin təbiəti çox sevdiyi, onun gözəlliyi ilə məmnun olduğu hər bir sətirdə hiss olunur. İlk iki misraya diqqət yetirək. Qış getdi, yenə bahar gəldi. Gül bitdi və laləzar gəldi. Baharın gəlişi təbiətdə yeni bir abu hava yaratmışdır. Bu iki misradan bu fikir aydındır. Bu da böyük dəyişikliklərə səbəb olmuşdur. Torpaq, ağaclar qış yuxusundan oyanaraq sanki baharın pishvazına çıxmışlar. Quşlar şən mahnılar oxuyur, gül çiçək sevinir. Şair baharın gəlişi ilə təbiətdə yaranan canlanmanı Daha nə naz, qabarıq nəzərə çatdırmaq üçün orijinal bədii təsvir və fayda vasitələrindən istifadə edir. Şair ana təbiətə böyük məhəbbətlə qələm almışdır bahariyəsini. Bu onun təbiət mövzulu, təbiət mövzusunda yazdığı əsərlərin daxildir. Şair İsmail Xətayinin yaradıcılığına nəzər yetirdik. İndi isə bir neçə yoxlama testi ilə bunları möhkəmləndirək. 1-ci testi oxuyuram. Şah İsmayil Xətayinin Dəhnəmə poyamasına aid fikirlərdən biri yanlışdır. Aşıqın mənəvi alamının təsvirinə geniş yer verilmişdir. Bu fikir doğrudur. Poyamada aşıqın mənəvi alamının təsviri genişdir. Deməli variantımız bu ola bilməz. B bəndi. Məsnəvidə tərənnim olunur, eşq dünyavi eşqdır. Bu variant yanlışdır. Deməli elə testimizin cavabı bu olacaq. Çünki biz dedik ki, burdakı eşq bir mənalı yanaşmaq mümkün deyil. Onu nə həqiqi eşq, nə də ilahi eşq adlandırmaq olmaz. Testimizin doğru variantını tapsaq da digər variantlara da nəzər yetirək. Səbir və iradə sayəsində məqsədə çatmağın mümkünlüyü vurğulanmışdır. Bəli, əsərimizin ideyası məhz budur. Bağban obrazı, xeyirxah obrazdır. Bəli. Arbano obrazının xüsusiyyətlərində də qeyd etdiyimiz kimi, o öz xeyr xahlılığı ilə aşiqə yardım edir. Əruz vəzni nin rəzəc bəhrində yazılmamışdır. Bəli, bu fikirdə doğrudur. Çünki Əruzun həzəc bəhrində yazılmışdır. Deməli, rəzəc bəhrində yazılmamışdır. Fikri düzgün hesab oluna bilər. Testimizin doğru variantı B bəndi oldu. Digər testə keçid edirik. Təhnamə peyaması haqqında səhv fikri müəyyənləşdirin. Əsərin qəhrəmanı gənc oğlanın nə qədər ki eşq haqqında təsəvvürü yoxdur, o rahat, sakit həyat sürür. Bəli, bu düzgün fikirdir. Aşıq obrazının xüsusiyyətlərindən bu məsələyə toxunduq. Həyatda gördüyü qıza aşiq olan gəncin həyatı birdən-birə dəyişir. Bu fikir yanlışdır. Səbəbi isə aşıq məşquqanı həyatda yox, yuxuda görür. Yenə də testin cavabını tapsaq da digər variantlara nəzər salaq. Gənc aşiq olduqdan sonra eşqin əzab vəziyyətindən şikayətlənir, gecə gündüz ah nalədir. Bu variantda düzgündür. Peyamada aşiqin mənəvi aləminin his və düşüncələrinin təsvirinə geniş yer verilməşdir. Bəli, şair əsərdə aşiqin his və düşüncələrinin təsvirinə geniş yer verir. Aşiq Payamın əvvəlində sevənləri əblihadlandırır, onların halına gülür. Bu fikirdə düzgün fikirdir. Demək ki, testimizin doğru variantı B bəndə olur. Digər bir test nümunəsindən azər salağ. Şair İsmail Xətayinin yaradıcılığına aid olan cəhətləri fərqləndirin. 1-ci. Təbiətə həsr olan şeirlərinə rast gəlinmir. Bu fikir yanlışdır. Çünki Elonun baharıyəsi başdan başa təbiət təsviridir. Demək ki, aid olmayan cəhət bu idi. Getdi. 2-ci. Bizə gəlib çatan əsərləri yalnız əruz vəsindədir. Dərsimizin əvvəlində qeyd etdiyimiz kimi, Xətai həm əruz, həm də heca vəzində şeirlər yazmışdır. Bu variantda səhv idi. Dəhnəmə pəyamasında real insan obrazları ilə yanaşı rəmzi obrazlar da işlədilmişdir. Bu fikir düzgündür. İnsan obrazları və rəmzi obrazlar işlədilmişdir. 4. Dəhnəmə pəyamasının əvvəlində bahar fəslinin təsviri verilmişdir. Bəli, bahar yadlanan şeir şəklində bahar fəslinin təsviri verilmişdir. 5. Müəllifin qələmə aldığı əsərlərdə yalnız həqiqə məhəbbətin təhrənməsi verilib. Bu fikirdə yanlışdır. Çünki biz qeyd etdik ki, xətai lirikasında sufi ideyalarının təbliqinə həsr olunmuş əsərlər də var. Demək ki, bu variantda səhvdir cavabınızın testimizin daha doğrusu cavabı 3 və 4. Mən ə dərsə sizə ev tapşırığı olaraq 10-cu sinif ədəbiyyat dərslikindən Şah İsmail Xətai'nin həyat və yaradıcılığını, həmçinin dərslikdə verilən ixtisar olunmuş dəhnəməs pəyamasını oxumağı məsləhət görürəm. Əsəri oxuduqdan sonra linkdə verilmiş testləri işləyərək dərsi necə mənimsədiyinizi yoxlaya bilərsiniz. Uğurlar